Hörmetli izleyicilerimiz, size masahazırda yeni bir ev təqdim edeceğim. Deməli, ev 2 mertəbə 4 otaqdan ibarətdir. Tam təmirli, kupçalı, mertəbə arası monolit betonla dikilmiş bir evdir. Bu evin həyətidir. Ev qoşadaşdan dikilib, evin özülü beton karkasdan qoyulub. Yerdən kürsülüdür dört daş. Evin dəhlizidir. Size göstereyim, baxın. Bu ikinci mərtəbə plekandır. Granitdan yığılıb. Evin dəhlizi. Burada bir otaq yerleşir. Ev tam təmirlidir, kombi sistemi çekilib. Evin ümumi sahası 140 kvadratdır. Evin mətbəxidir. Birinci mərtəbənin sanqovşağıdır. Kombi sistemi çəkilib, su, qaz, ışığı daimidir. Hər bir şey var. İkinci mərtəbəyə qalxırıq, ikinci mərtəbəni sizə təqdim eləyəcəm. İkinci mərtəbədə 3 yataq otağıdır. İkinci mərtəbədə tam təmirlidir. Geniş yataq otaqları var. Bu üçüncü yataq otağı, uşaq otağıdır belə deyə. İkinci mərtəbənin dəhlizidir. Burada isə ikinci mərtəbənin sanqovşağıdır. Dörd otaq, bir mətbəx, iki sanqovşağdan ibarətdir. İkinci mərtəbənin dəhlizidir. Ağır təmirli evdir. Kombi sistemi çəkilib. Eyvanıdır. Evin də qabağı açıqdır. Məktəbə yaxındır. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.